Ermənistanın Türkiyə ilə sərhəddində qorxulu hadisə, Paşinyan hökuməti biabırçılıqla üz-üzə qaldı. Ermənistanda bu günlərdə baş verən oğurluq ən qəribə və qalmaqallı hadisə kimi ölkə tarixinə düşüb. Baş verən hadisə ölkəni şoka salmaqla yanaşı narahatlıq və qorxu da yaradıb. Belə ki, atom elektrik stansiyasının inzibati ərazisindəki anbarlardan birindən mis, nikel və dəmir boruların oğurlanması barədə əməliyyat məlumatı daxil olub. Hadisə ilə bağlı dövlət əmlakının oğurlanması maddəsi ilə cinayət işi açılıb. Ermənistanın ən strateji obyektində oğurluq faktının olması ortaya çoxlu suallar çıxarıb. Necə olur ki, yüksək səviyyədə qorunan obyektin ərazisindən borular oğurlanır? Axı bu obyekt ən strateji obyektlər sırasında birinci yerdə qərarlaşıb. Şübhəsiz ki, obyektin mühafizəsinə belə münasibət Ermənistan hakimiyyətində, onun təhlükəsizlik sistemində xaos və başı pozuqluqdan xəbər verir. Bundan əlavə, əgər bu həqiqətən belədirsə, səlahiyyətli orqanlar niyə susub və media bu barədə hüquq mühafizə orqanlarına yaxın olan başqa bir kütləvi informasiya vasitələrindən xəbər tutur. Belə çıxır ki, stansiyada sabah daha təhlükəli oğurluqlar baş verə bilər. Ermənistan hakimiyyəti hər zaman iddia edirdi ki, qəza vəziyyətində olan stansiyada təhlükəsizlik yüksək səviyyədə qorunur. İndi isə bəlli olur ki, bütün bunlar növbəti erməni yalanıdır. Ümumiyyətlə, stansiyaların bütövlükdə region dövlətləri üçün təhlükə olduğu dəfələrlə müxtəlif hesabatlara salınıb. Narahatlıq ifadə olunub. Bu günlərdə Türkiyənin Ermənistanla həmsərhəd olan Iğdır vilayətinin sakinləri ötən əsrin 60-cı illərinin sonunda tikintisinə başlanmış Metsamor atom elektrik stansiyasının fəaliyyətindən narahatlıqlarını ifadə ediblər. Türkiyə ilə sərhəddən 16 kilometr məsafədə yerləşən köhnə atom elektrik stansiyası artıq saatlı bomba adlandırılır və qeyd edilir ki, aktiv seismik zonada fəaliyyət göstərən bu stansiya hər an partlamağa hazır obyektdir. Ermənistanla yanaşı Iğdırda 2-ci dərəcəli seismik risk zonasında yerləşdiyinə görə güclü təkanların hər biri köhnə atom elektrik stansiyasının fəaliyyətinə birbaşa təsir göstərərək region əhalisi üçün ciddi risk mənbəyinə çevrilə bilər. Bu səbəbdən də onun bağlanması çox vacib hesab edilir. Bu stansiyanı təkcə Türkiyə üçün deyil, digər region dövlətləri üçün də təhlükə hesab edirlər. Sovet dövründən qalan bu atom elektrik stansiyasının texnologiyaları bütün region üçün təhlükəlidir. Eyni zamanda Ermənistanda nüvə reaktorunu soyutmaq üçün kifayət qədər su ehtiyatı yoxdur. Atom elektrik stansiyasında baş verəcək hər hansı qəza Cənubi Qafqazdan çox kənarda yerləşən ərazilərdə onkoloji xəstəliklərin artmasına və doğum səviyyəsinin azalmasına səbəb olacaq. Şərqi Anadolu da daxil olmaqla seismik proseslərin güclənməsi fonunda atom elektrik stansiyasının tezliklə bağlanması üçün İrəvana təzyiq göstərilməsi zəruridir. Bu da bir faktdır ki, təhlükəsizlik meyarlarına cavab verməyən nüvə reaktorları daim fəlakətlərə səbəb olub. Azərbaycanda vətəndaş cəmiyyətinin nümayəndələri, bir neçə qeyri-hökumət təşkilatları dəfələrlə nüvə enerjisi samitinə həmin atom stansiyasının fəaliyyətinin dayandırılması ilə bağlı müraciət ünvanlayıb. Üstündən neçə illər ötsə də Çernobıl atom elektrik stansiyasında baş verən qəzadan bu gün çoxlu insanlar əziyyət çəkir. Metsamor təhlükəsi də Demokl qılıncı kimi regionun başı üzərindədir. Təhlükəli məsələlərdən biri də odur ki, Metsamor atom elektrik stansiyasının tullantılarının yerləşdirildiyi poligonlar artıq dolub və yeni nüvə tullantıları poligonunun yaradılması göstərir ki, ölkədə bu tullantıların yerləşdirilməsi ilə bağlı ciddi problemlər mövcuddur. Qeyd edək ki, Metsamor atom elektrik stansiyası ən köhnə nüvə texnologiyası ilə inşa edilməklə yanaşı dünyada ən təhlükəli atom elektrik stansiyası hesab edilir. Müəssisənin istismar müddəti artıq çoxdan başa çatıb. İstismara verilərkən 30 il ərzində istifadə edilməsi nəzərdə tutulsa da, bu müddət artıq 40 ili keçib. Ona görə də onun fəaliyyətinin dayandırılması mütləqdir. Odur ki, öz xalqının, eləcə də region dövlətlərində yaşayan xalqların nüvə təhlükəsizliyini nəzərə almayan Ermənistan hakimiyyəti yalnız birgə qlobal səylərlə Metsamor atom elektrik stansiyasının fəaliyyətini dayandırmağa məcbur edilə bilər. Beynəlxalq birlik isə hələ də susmaqda davam edir.